Azərbaycanın Daxili İşlər Nazirliyində sədaqətlə xidmət edən insanlar öz vətəndaşlıq borcuna sadiq qalmışlar, öz xidməti vəzifələrinin layiqincə yerinə yetirilib. Azərbaycanın Daxili İşlər Nazirliyi, ordu orqanları, Azərbaycan polisi yaxşı səbəb və umudvar olduğunu bildirmək istəyirəm ki, Daxili İşlər Nazirliyinin bütün əməkdaşları qarşımızda duran vəzifələrin hamısını şərəflə layiqincə yerinə yetirilib. Bugün təhlükəsizliyimizin keşikçisi müstəqil dövlətimizin ən mühüm atributlarından, əsas sütunlarından olan Azərbaycan polisinin 102 yaşı olur. Gecə gündüz demədən həftənin 7 günü 24 saatı vəzifəsinin başında asayişin keşiyində duran, hər təhlükəsizliyə özünü sipər edən fədakar polislərimizə təşəkkür edirik. Peşə bayramınız mübarək, əziz polislərimiz. Azərbaycan polisi vicdanla qorumağa and içibdir vətəni. Azərbaycan polisi vətən yolu, haq yolu, haq yolundan dönməyən lazım sacandan keçər. Polis əməkdaşları qanun keşiyində dayanır. Azərbaycan dövlətinin rahat yaşamasını təmin edir.